Zaurun bir qardaşı da var, Masika kimi qardaşı, Masika kimi qardaşı var. Həmən o Masika kimi qardaşı ATV-nin qapısının ağzında durub pul yığmaqdan məşğuldur. İndi mən onu da sizə çatdıracağım, göstərəcəm. Mən indi onu da sizə göstərəcəm, deyərlər. Bax, budur, bax, qardaşı. Zaurun qardaşıdır. Zaurun özləkin, gələn qızların hamısı da patxot eləyir. Baxşəliyev Zaurdan başqa bunun mıxı biraz duran gədədir. Baxşəliyev Zaurunki durmur, amma bununki durur. Və gələn ora qadınlara, qızların hamısı da bu gədə patxot eləyir. Ancaq pul yığmaqdan məşğuldur. Qapıda durur, pul yığmaqdan məşğuldur. Baba bu gədə Zaurun qardaşıdır. Zaur barədə, ümumiyyətcə xoş qədəm barədə mən bu reklamı verdim. Bir neçə adam mənə zəng elədi ki, mənim anamı ağladıbdır, mənə pul atıbdır, mənim başıma oyun açıbdır, məni süründürübdür. Alladıbdı, pulumu alıbdı. Ama mən efirə çıxıb danışmaq istəyirəm. Ama mən burada bugün heç kimi qoşmayacağım. Akşam yayımına zəng edib qoşula bilərsiniz. Dərdinizi deyə bilərsiniz akşam yayımında. Zaur Baxşəliyev kim olub? Maska kimi yaraşıqlı bir gədə olubdu. Əslən Şuşadan olsa da Bərdədə anadan olubdu. Bərdədə anadan olubdu. Və bu adam çayxanada işləyib, çay daşıyan işləyib. İndi biraz Maska kimi gədə olubdu. Bərdənin uşaqları, qız tapmayan uşaqları ancaq Zaur Baxşəliyevdən istifadə edibdir. Deməli, dəyərli əmvətənlərim, dəyərli soydaşlarım, sizə bir məsələni çatdırım, ən əsas məsələni. Bu xoş qədəmin efirində, deməli, hələ Zaurdan qutarmayaq. Deməli, baxın gözlə. Səfər Eyvazov var, o birisi də o TikTok kanallarını bağlayan DTX-nın tulasıdır. Digər de o TikTokçular da var, hansı ki şov yaradanlar, bizdən camaatı aralayanlar vəsairə vəlaxı. Onlar da Səfər Eyvazov vasitəsilə pul paket alırlar. O Səfər Eyvazov onlara da paylayır. Bunların məqsədi nədir? Əhalini fikrini yayındırmaq, daşındırmaq, siyasi fəalların TikTok kanallarını bağlamaq, bəzi troll şəbəkələrinə ortaya salmaq. Bunların işi bundan ibarətdir. Yaxşı, sizə bir sual verirəm. Baba, efirdə də göstərirəm onu. Efirdə də göstərirəm bax bunu, əziz vətənim, biləsiniz. Baba, efirdə də göstərəcəm, bir sual verəcəm. Əcaba, siz mənə deyin görüm. Əcaba, siz mənə deyin görüm. Baxın. Dəyərli əmvətənlərim, dəyərli soydaşlarım. Baxın, bax, burada bir video var. Burada xoş qədəm özü deyir ki, mənə indi görüm o videonu atıblar, videonu atmışlar mənə. Bax, burada xoş qədəm özü deyir ki, bir yaşında Amini itirdik biz. Bir yaşında Amini itirdik biz. Allah Bizim rəhmət. 11 uşağımız getmişdi. Baba, burada En özü. son gedən Bir cəhə, qoy bunu mən. Amilimiz vardı, hatırlayırsınız yəqin. Bugün Amili itirdik əziz tamaşaçılar. Yaxşı, Amini itirdik. Amili itirdik, gözündən də bir damcı yaş axmır. Amili itirdik. Yaxşı, sual ortaya çıxır. Amini itirdik. Əcəba, Aminə 400 min manat pul yığılmışdı. Hələ ondan sonra da yığılan oldu ha. Hələ 400 min manat pul yığılmışdı Aminə. Yarım milyona yaxın pul. Oho, pullara getdi. Mən Aminin əzizlərindən, yaxınlarından soruşmuşam. Onlara pul getməyibdi. Onlar o pulu almayıbdı. Yaxşı, sual ortaya çıxır. Xoş demək. 400 min manat. Hələ sonra yığılanlar da var. İndi yarım milyondan çox pul yığıldı Aminə. Əcəba, bə o pul hara getdi? Ha? Aminin əzizlərindən əlaqə saxlamışam, demirəm hansı qohumundan. Ailəsinə o pul gəlməyibdi. Ailəsinə heç 10 min də pul verilməyibdi. Bəs o pul hara gedib? Ha? Hara gedib? Bəs əziz əmədəm, sual verirəm də. Amine o pul hara gedirdi? Qaldı o birisi məsələ. Zaur Baxşəliyevin yığdığı məsələ. O bir neçə milyon yığmışdı bir xəstə uşağa görə. O pul hara getdi? 50 min, 100 min arı. Birinci həmlədə 50 min Zaur Baxşəliyevə getdi. Sonra da deyirlər ki, bilmirəm 200-250 min nə qədərsə götürəsiydi Zaur Baxşəliyev. Əcaba, bax, deyirəm sizə. Bir yaşında Amine pul yığdınız. 400 min manatdan onu sıraz bir həkim, nə bilim, nəsə eləyib həyata saxlamaq, sonra dallı müalicə elətdirmək olmazdı mı? Zaten biz bilirdik. Mən burada efirdə demişdim. O uşağın biri yaşıyası deyil, o birisi uşaqda, o birisi uşaqda. Müalicəsi